Ukraynada Azərbaycanska və Bakinskadlandırılan küçələr var. Adları doğma və ölkəmizlə bağlı olsa da mənzərəsi gözəllikdən çox uzaqdır. Küçələrin baxımsız vəziyyətdə olması Bakutevin Şərq bürosu araşdırması ilə məlum olub. Bakinskaya küçəsi Kievin Sheptsenski rayonu ərazisində yerləşir. 1955-ci ildə Bakının şərəfinə adlandırılan küçə təxminən 1 kilometr uzunluqludadır və hazırda bərpağa ciddi ehtiyacı var. Səkiləri uçub dağıdılan küçədə isə yalnız iki yerdə Bakinskaya yazılan lövhəyə rast gəlmək olar. Eyni adlı mənzərə Kievdə Neprovski rayonunun kənarında yerləşən Azərbaycan küçəsində də müşahidə edilir. 2001-ci ildən ölkəmizin adını daşıyan təxminən 700-800 metrlik bu küçədə infrastruktur köhnə qalıb, natəmizlik başa alıb gedir. Bəs niyə müasir görünüşü ilə seçilən Kiyevdə Azərbaycanın və paytaxt Bakının adını daşıyan küçələr gözdən uzaq, könüldən iraq qalıb? Niyə sakinlərin mütəmadi istifadə etdiyi bu yollar təmir olunması üçün adiata qurumların yadına düşmür? Bizi narahat edən Azərbaycansca və Bakinskı adlarına yad münasibətdir. Kiyev şəhərində olan Azərbaycan küçələrinin vəziyyəti ilə bağlı da məsələlərin bu gün gündəmə gəlməsi çox aktualdır. Çünki e, Kiyevdə həm Azərbaycanın adını daşıyan, həm Bakı şəhərinin adını daşıyan iki küçə var. Bu küçələrdə nəzərinizə çatdırım ki, bir neçə dəfə Azərbaycan diasporası aktivistləri imazliklər keçirib, layihə olaraq bu küçələrin təmizlənməsi ilə məşğul olub, bunu mətbuatda da veriblər. Ancaq küçələrin təmirilə bağlı məsələ sırf Kiev şəhərinin meriyasının səlahiyyətindədir. Yəni meriya planlı şəkildə bu küçələrin təmir olunmasına, yəni pul ayırmalıdır, həm göstəriş verməlidir düşünürəm ki bununla bağlı bizim miri ola müraciətlərimiz eləcə də istər səfirlikdən istər diasporaktilərin müraciətləri yaxın zamanda öz bəhrəsini verəcək. Ölkəsini və millətini sevən hər bir azərbaycanlı xarici ölkələrdə də məhz bu adlara uyğun küçələr və yollar görmək istəyir. Natəmizli, çirkab, baxımsızlıq isə bu adlara yatdı. Məsələ ilə əlaqədar ölkəmizin Ukraynadakı səfirliklə əlaqə saxlamaq istəsək də cəhdimiz baş tutmadı. Ümid edirik ki, yaxın günlərdə Azərbaycan Skav və Bakinskaya küçələrinin təmir olunması üçün səfirlikimiz də səy göstərəcək və problemin aidiyyəti qurumlara çatdırılması istiqamətində addım atacaq.